Dövlət Gömrük Komitəsinin sabiq sədri, gömrük xidməti general polkovniki Səfər Mehdiyev yol polisi tərəfindən saxlanılıb. 90 AA 978 dövlət qeydiyyat nişanlı Mercedes Grandivagen markalı avtomobili saxlanılıb. Bu zaman avtomobildən düşən şəxs yol patrol xidmətinin əməkdaşları ilə mübahisə edib. Selam aleyküm. Zilenye verin hapsana. Nömrə belli değil. Cənab Gerzan, nömrədə yazılmır axı bu kimdir sürə. Biz nə bilirik, bizdə siqnal devrlər olmaz. Ona görə də biz bilirik. 993. Qeyd edək ki, sözü gedən video Səfər Mehdiyevin Dövlət Gömrük Komitəsinin sədri olduğu vaxtda lentə alınıb.